Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Xalq artisti Fikrət Verdiyev vəfat edib. Baku Vez xəbər verir ki, bu barədə mərhumun yaxınları sosial şəbəkə hesablarında paylaşım ediblər. Bildirilib ki, Göygöl Dövlət Mahnı və Rəqs Ansamblının yaradıcısı ötən gün Gəncə şəhərindəki evində dünyasını dəyişib. Xatırladaq ki, Gəncədə filarmoniyanın yaradılması Fikrət Verdiyevin adı ilə bağlıdır. O, dahi sənətkar Xan Şuniskinin qızı ilə evli idi və tanınmış müğənni Bəyim xanım Cavanşirovanın atasıdır.